günleri. Bunlar hansı maraqla, neyləsə başım çıxmır, bunlar nə arırlar. Polislər töküblər bura, mənim burada çəkdiyim zəhməti, əziyyəti 20 ildir bu stanka buradadır. Kanalımıza müraciət edən Şirvan şəhər Şirvan ASC-nin sədri Kamil İsayev deyir ki, ona məxsus olan avtodayanacağın dəmiryol işçilərinin heç bir əsas göstərmədən dəmiryol kənarındakı hasarını sökürlər. Şikayətçi bildirir ki, bundan əlavə yerlərdə də eyni tikinti işləri dəmiryol kənarında aparılıb. Lakin nədənsə onun hasarını sökdüklərini və ona maddi ziyan dəydiyini bildirir şikayətçi. Daha ətraflı video sujetdə. Şirvan Xidmət ASC-nin sədri Kamil İsayev. Bu obyekt bizimdir 2500 kvadrat metr. 96-cı ildə birinci özəlləşmə proqramı əsasında alınıb. Kadastrda da var bu yerlərdə. Avtomobil dayanacağıdır. Bu avtomobil dayanacağı çox başbəlalı bir şeydir. Uzun müddət bunu icra başçıları burada manisiyyələrə törətdilər. İndi hal-hazırda Şirvan şəhər avtovağzalı ilə burada dayanan avtomobillərin arasında mübahisə gedir. Onların mübahisəsində dəmir yolu nəqliyyatı bu yerlərin hamısını özləri veriblər, özləri icazə alıblar. Burada çoxlu tikililər var. Magazinlər var, postovarlar var, cürbəcür obyektlər var. Bu obyektlərin hamısının tikintisinə özləri icazə verir. Bu günləri bunlar hansı maraqla, neyləsə başım çıxmır, bunlar nə arırlar. Şifahi polislər töküblər bura. Mənim burada çəkdiyim zəhməti, əziyyəti 20 ildir bu stanka buradadır. Setkaları zaten kobud sürətlə qırıb sökdülər yerə. Məkullu miqdarda ziyan vurdular burada. Kompensasiya kim ödəyəcək? Heç kim də yaxın durmur. Polis deyir, mən əmr verirəm, sök. Bir də sənə təqdim eləmirlər, idarəyə bir də müraciət eləməyiblər. Çox kobud formada, yaraşmayan bir hərəkətlərlə bu obyekti bu günə qoydular. Nə əsas göstərib sökürlər? Əsas bu günləri mənə heç nə göstərmədilər, heç bir sənəd. Mən polisdən də, orada canım mayor da, kapitan da bilmirəm, onunla dəfələrlə soruşdum ki, bir sənədiniz var əlinizdə, onu buradan sökməyə göndərdikləri var, deyir, yox, bizi deyir, 8 saylı dəmir yolu nəqliyyat idarəsinin nümayəndəsi, Səhmdar Cəmiyyətin sədri göndərib. Onun da adı mənim bildiyimə görə təvəkküldür. O təvəkkülün telefonla, danışığına, bunlara deyir, burada işçilər qorxusundan titriyirlər, yürürlər ki, müəllim yalvarırlar ki, biz bura sökək, dağdaq. Bir maşinəyə sökürsün, mən bura xət çəkmişəm, pul qoymuşam. Bu yol burada olanda, burada dəfələrlə qatar, burada nesən adam basıb öldürüb, həqiqətən. Bütün Şirvan sakinlərin gözünün qabağında olan hadisədir. Bu zolaq səliqə ilə qoyulub burada, buradan da insanlar keçmir, heyvan keçmir. Qatar da buradan rahat gəlib keçir. Bunların marağı tamam başqadır. Avtovağzalla bunların arasında olan söhbəti bunlar yerinə yetirirlər. Yəni bir sözlə siz həm də burada təhlükəsizlik çəpəri çəkmisiniz. Bəli, həm təhlükəsizlik. İndi hal-hazırda magistral yolların qırağında beləncə setkalar çəkilir, səliqə saxman yaradırlar ki, heyvan insan keçməsin o yollara. Burada da həmin şeyə xidmət edir bu. Çox səliqəli formada heç kim də burada narazılıq olmayıb bu günə qədər. Burası bunların arasında gələn mübahisə və maraqlı qüvvələr kimisə sifarişin yerinə yetirir. Bu qanunsuz, heç bir sənəd təqdim eləmirəm, idarə kimi mənim idarəmə bir məktub gəlməyib. Mən bildirmirlər ki, mən hansı qanunu pozmuşam, nə qanunu pozmuşam. Dövlət tərəfindən 2500 kvadrat verilmiş yerdir, bu mənə verilib. Mən də bundan istifadə edirəm, Səhmdar Cəmiyyətin ərazisidir. Quliyev Bayram Vaqifoğlu, 2-ci qrup Qarabağ müharibəsi qazisiyəm. 44 günlük müharibədə də arxa cəbhədə də olsa yenə mən fəaliyyətimi, fəallığımı göstərmişəm. Xəyyam MMC-nin icrası direktoruyam mən. Biz buranı icarəyə götürmüşük, bu ərazini icarəyə götürmüşük. Dəmir yolunun ərazisindən kənardayıdır. Və bizim burada mühafizə zolağımız var. Mühafizə zolağı çəkilib buradakı. Yəni, cəmaatın dəmir yolundan arasında olan bu mühafizə zolağıdır. Ancaq, sadəcə olaraq, dəmir yolu 8 saylı xət idarəsinin rəhbəri, təvəkkül, öz şəxsi mənafiyinə görə cəmaati dövlətə qarşı qaldırmaq istəyir. Mənim burada müraciətim cənab prezidentə, bugünkü gün rayon və şəhərlərdə xalqı məcburi surətdə incidirlər ki, dövlətə qarşı qaldırsınlar. Bizim heç bir qanun pozuntumuz yoxdur. Şəxs, biz Kamil müəllimlə müqavilə əsasında bu yeri icarəyə götürmüşük, icarə əsasında işlədirik və bizim, yəni, bugünləri sənədsiz kafeylər, sənədsiz maqazinlər, hamısının dəmir yolundan, bunlar pıl alıblar dəmir yolundan bunlardan, icazə veriblər tikməyə. Ancaq bizim burada heç bir qanunu tikilimiz yoxdur. Sadəcə olaraq dəmir yolunun mühafizə zolağında biz setka çəkmişik ki, cəmaat dəmir yoluna çıxmasın, artıq hərəkət olmasın. Cənab Prezident, Cənab Baş Prokuror, hörmətli Əli müəllim, xahiş edirik bu rayonlarda bir diqqət, nəzarət olsun ki, cəmaatı belə incitməsinlər, xalqı dövlətə qarşı qaldırmağa çalışmasınlar. Bugün dəmir yolu polisləri gəlir, zor tədbiq edirlər cəmaata. Əllərində heç qanun bir sənədləri olmadan, kimsə öz şəxsi mənafiyinə görə, təvəkkül şəxsi mənafiyinə görə heç bir məktub vermədən, heç bir çağırış eləmədən bunları bizə zor tədbiq elətdirir. Dəmir yolu polisinin
mayoru aydın bir neçə nəfər polisi də yığıb başına gəlib burada zor tədbiq edir. Ancaq qanunu məhkəmənin sənədi varmı? Xeyr, heç bir əllərində qanuni əsasları, bir sənədləri olmadan gəliblər məcburi şəkildə çöküntü işləri aparırlar. Xahiş edirəm cənab prezident. Hörmətli Mehriban xanım, siz Qarabağ qazilərinin mənəvi bacısısınız. Bu günləri bizim çörəyimizi bunlar əlimizdən alırlar. Xahiş edirəm sizdən bizə kömək göstərin.